Şəhid Fayyəddin Xancanovun adını daşıyan Masallı rayonunun Musaküsək kənd orta məktəb binası qəzalı vəziyyətdədir. Məktəbdəki acınacaqlı vəziyyət şagirdlərin xəstələnməsinə gətirib çıxarır ki, bu da onların davamiyyətinə pis təsir edir. Məktəbimiz gördüyünüz kimi çox bərbad bir vəziyyətdədir, yəni qəzalı bir vəziyyətdədir. Mənim şəxsən evlatlarım burada oxuyublar, bir oğlum, bir qızım. İndi də nəvələrim oxuyur. Əlbəttə ki, məktəb qəzalı olduğu üçün, uşaqlarımızın taliyi üçün narahat oluruq. Çünki divarlar çatlaq, pəncərələr, şüşələr, hamısı, necə deyərlər, illərin soyuğunun, küləyinin, qarının qabağında qalan taxta davam gətirə bilmir. Pol taxtadandır, çürük vəziyyətdədir, tamasası eyni vəziyyətdədir. Məktəbimizin hazırki vəziyyəti məni çox narahat eləyir. Həm özüm bu məktəbin şagirdi olmuşam. Uşaq övladlarım burada oxuyub, hazırda nəvələrim də burada oxuyur. Məktəbin vəziyyəti çox acınacaqlı haldadır. Dam örtüyü, qapılar, demək tam rahat bağlanmır heç bir qapı. Şüşələrimiz sınıq, salxaq, tir, pis gündə şifirlər, yəni yağış yağdı, sinifdə otaqlarına mı damır? Müəllimlər isə deyirlər ki, mövcud vəziyyət şagirdlərin təhsilinə də mənfi təsir edir. Direktor müavinin sözlərinə görə, məktəbdə 24 sinif otağı var. Qəzalı vəziyyətdə olduğuna görə 5 sinif otağından istifadə olunmur. Məktəb 2 korpusdan ibarətdir. Korpuslar hazırda istifadəyə yararsızdır. Qapılar çölə açıldığından soyuq havalarda sinif otaqlarını qızdırmaq çətin olur. Pəncərələrin şüşələri isə hər an yerindən tökülə bilər. Buna görə müəllimlər hər tənəffüsdə növbə ilə məktəb binasının ətrafında dövrə vurub baxırlar ki, hər hansı xoşagəlməz hadisə baş verməsin. Hal-hazırda məktəbimizdə 494 şagird təhsil alır. Məktəbimiz 1957-ci ildə tikilib. Müasir standartlara hal-hazırda cavab vermir. İstilik sistemi odunçağla, istilik siniflər odunçağla qızdırılır. Demək olar ki, döşəmələrimiz bərbad vəziyyətdədir. Biz kollektivin köməyi ilə çalışırız ki, müəyyən o problemləri, kiçik problemləri aradan qaldıraq. Amma yenə də buna tam nail ola bilmirik. Əlbəttə, bu dövlət tərəfindən bizə dəstək olmalıdır ki, bizdə məktəbimizdə, kəndimizdə yeni məktəb binası tikilsin. Musaküsək kənd tam orta məktəbi, hazırki binası 1957-ci ildə tikilmişdir. Məktəbin binası hal-hazırda qəzalı vəziyyətdədir. Bu barədə Lənkəran Astara Regional Təhsil İdarəsi tərəfindən Elm və Təhsil Nazirliyinə müvafiq məlumat verilmişdir. Növbəti mərhələdə dövlət proqramına uyğun olaraq Musaküsək kənd tam orta məktəbi üçün yeni məktəb binasının tikintisi nəzərdə tutulmuşdur. Qeyd edək ki, 37 müəllimin çalışdığı Musaküsək kənd tam orta məktəbi 20 ildən çoxdur ki, bu vəziyyətdədir. İlkin Rızayev, Rövşən Almazoğlu, İqrar İvazov, APA TV.